izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Ermənistanın baş naziri Nikol Paşinyan əsirlərin geri qaytarılması ve itkilərin axtarışı ile bağlı problemleri həll etmək üçün ölkədəki çəkişmələrə son qoyulmasına çağırıb. Konkret.az xəbər verir ki, bu barədə Paşinyan özünün Facebook səhifəsində yazıb. Paşinyan deyir ki, vəziyyəti gərginləşdirməməli, tədricən sabitləşdirməliyik. İndi ən vacib məsələ itkin düşən və potensial olaraq saxlanılan məhbus problemidir. Ermənistan hökuməti başçısının sözlərinə görə, Azərbaycan hakimiyyəti bizə barışıq əlini uzatmasa məhbusları mümkün qədər uzun müddət saxlamaqda davam edəcəyik. Problemin həlli yalnız barış halında sürətləndiriləcək. Hamı bununla bağlı daxili qarşıdurmaların olmayacağını başa düşərsə, yaxşı olar. Bakıda yeni tikilən obyekt yanır. Oxu24.com-un xəbərinə görə bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Bildirilir ki, paytaxtın Nizami rayonu ərazisində yerləşən yeni tikinti obyektində yanğın başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Hazırda yanğının qarşısının alınması istiqamətində tədbirlər davam edir. Ermənilərin növbəti etirafı yoxsa növbəti təxribatı? Artıq 20 günə yaxındır ki, Dağlıq Qarabağda sülh hökm sürür. Orduya səfərbər edilən ehtiyat qüvvələr təxris olunub. Beləcə, hər kəs evinə dönür. Amma Ermənistanda və Qarabağda vəziyyət bir qədər başqa cürdür. Müharibə vaxtı səfərbər olunan yüzlərlə ermənidən xəbər-ətər yoxdur. Oxu24.com Ermənistan mətbuatına istinadən xəbər verir ki, Ermənistanda və Qarabağda əskər anaları ayağa qalxıb hökumətdən övladlarının taleyini soruşurlar. Jurnalist və hüquq müdafiəçisi Arman Qaribyan Facebook səhifəsində yazıb, İtkin düşən hərbiçilərin valideynləri bugün səhər saatlarında Stepanakertdəki əsas Azata Martikov prospektini bağlayıblar. Sonra valideynlər Aray Kartunyanla görüşüblər. Görüşdə valideynlərə bildirilib ki, itkin düşənləri axtarmaq üçün Azərbaycanın nəzarətində olan ərazilərə girməsinə icazə verilmir. Arutyunyan deyib ki, meşələrdə gizlənən oğullarımızın olduğunu bilirik. Azərbaycanlılara onların hansı sahələrdə olduqlarını deyən kimi ora gedib uşaqlarımızı öldürərlər. Qeyd. Artunyanın bu sayıqlaması əslində məsuliyyətdən yaxasını qurtarmaq cəhdidir, amma bu fikir iki vacib məsəlini gündəmə gətirir. Birincisi, Ermənistan hökuməti və onun Qarabağdakı əlaltıları 2-ci Qarabağ savaşında hədsiz sayda böyük canlı qüvvə etkisini gizlədir. Millərlə sadə ermənin onların siyasi ambisiyalarından qurban getdiyini etiraf etməyə cəsarətləri çatmır. İkincisi, Ermənistan hökuməti sülh anlaşmasını pozaraq Dağlıq Qarabağda gizli silahlı dəstələr saxlayır. İkinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərən topçu Vüsal Şah Kərimovun duruşu onu bütün Azərbaycana sevdirib. Ölkənin araq şirkətlərindən biri qəhrəman topçumuzun şəninə buraxdığı arağa topçu adı verməklə qəhrəmanımızı aşağılamış olmadımı? Şirkət arağın adını topçu qoymaqla yanaşı, qəhrəman əskərin şəklini də araq şüşəsinə yapışdırmaqla deyəsən biraz tələsib. Hər kəsə bəllidir ki, şirkətin marağı qəhrəman əskərin adından istifadə edib öz yeni məhsulunu bazarda yaxşı tanıtmaqdır. Heç bir halda bu cür ucuz reklama ehtiyac yoxdur. Əgər şirkət topçu Vüsal Şəhkərimovun adını əbədiləşdirmək istəyirsə, o zaman əskərin ailəsinə hansısa formada dəstək ola bilərdi. Və bu məsələdə ən xırda nüans ondan ibarətdir ki, gənclərin sevimlisinə çevrilən Vüsal Şəhkərimovun şəklinin araq şüşəsində olması gənclər üçün elə də yaxşı örnək sayılmır. İşğaldan azad edilən ərazilərin və yaşayış məntəqələrinin təmizlənməsi 3-5 il tam olaraq, bu işlərin tam başa çatdırılması isə 10 il müddətində nəzərdə tutulur. Yeni Sabah.az xəbər verir ki, bunu Anamanın operativ qərargahının rəisi İdris İsmailov bildirib. 10 il dedikdə tam insanların əraziyə qayıtması deyil, bütün mina problemlərindən azad olunma, ucqar dağlıq ərazilərdə, əkin otlaq sahələrində bunların hamısının təmizlənməsi 10 il müddətində nəzərdə tutulur.
Lakin insanların qayıdışı isə daha tez müddətdə nəzərdə tutulur, deyə o bildirib. Məğlub olmuş, torpaq verən, vaxtilə vətəni azad edənlərə Avropalarda və Moskvalarda boyuna əyri ayaqqabı yalayanlar deyirdi. Yeni Sabah az xəbər verir ki, bunu Ermənistan Respublikaçılar Partiyasının üzvü Eduard Şarmazanov öz Facebook səhifəsində yazıb. Bugün sən Türkün ayaqqablarını yalamsan və xahiş edirsən ki, Moskvada onların ayaqqablarını yalamağa icazə versinlər. İndi kim boyuna əyri siyasət yürüdüb? Biz, yoxsa sən? Ay misilsiz səhv edən. Cəsarətin və boş qürurun hard itib? Paşinyan məğlubiyyətin simvoldur, deyə o qeyd edib. Qərbi Azərbaycandan didərgin düşmüş 250 min nəfər yəhəm yerlimiz könüllü şəkildə mütləq Qarabağda məskunlaşmalıdır. Yeni Sabah.az xəbər verir ki, bu təkliflə tanınmış vəkil Ceyhun Yusifov çıxış edib. O, özünün Facebook səhifəsindən paylaşdığı yazıda bildirib ki, tarixdən dərs götürməsək 10 il sonra murdarlar yeni iddiaları ilə rastlaşacağıq. O zamanki hakimiyyət 1988-1990-cı illərdə biz Qərbi Azərbaycan qaçqınlarını Qarabağda məskunlaşdırsaydı, nə 1 milyon məcburi köçkünümüz olardı, nə də 20% torpaqlarımız işğal edilərdi. Yenə də gec deyil, qaçqın.com gecikmədən məcburi köçkünlərlə bərabər, Qərbi Azərbaycandan olan qaçqınların da Qarabağ ərazisində məskunlaşmasını həyata keçirməlidir. Bu hüquqi baxımdan BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının normativlərinə tam uyğundur. Türkiyə Müdafiə Nazirliyi son bir ayda 80 terrorçunun zərərsizləşdirdiyini bildirib. Oxu24.com-un xəbərinə görə bu barədə Türkiyənin Müdafiə Nazirliyinin yaydığı açıqlamada bildirilib. Qeyd olunub ki, bir ay ərzində terrorla mübarizə çərçivəsində 8-i böyük, 26-sı orta dərəcəli olmaqla ümumilikdə 34 əməliyyat həyata keçirilib. Açıqlamada o da bildirilir ki, TFETÖ terror təşkilatının Türkiyədə 15 iyul 2016-cı ildə dövlət çevrilişinə cəhdində iştirak edənlərdən bu günə qədər 20.564 heyət işindən azad edilib. 3.586 nəfər isə cinayət məsuliyyətinə cəlb olunub. Son bir ayda qanunsuz sərhəd keçən 35-i FETÖ mənsubu olan 6.863 nəfərin isə saxlanıldığı açıqlanılıb. Bu günlərdə sosial şəbəkələrdə yayılmış bir video görüntü izləyicilərin böyük marağına səbəb olub. Videoda əsgərlərimizdən biri sevdiyi qızın valideynlərinə səslənir. Bildirir ki, istədiyi qızı ona verməsələr qaçıracağı, o qızın valideynlərinin müharibədən əvvəl ona yox dediklərini xatırladaraq yarı zarafat, yarı ciddi xəbərdarlıq edir. Əsgər yoldaşları da qızı qaçırmaqda ona kömək etməyə hazır olduqlarını bildirirlər. Yeni Sabah.az xəbər verir ki, həmin video ilə məşhurlaşan əsgər Ayaz Orucov bu haqda Modernaza da danışıb. Ayaz, videoya görə artıq hər kəs tərəfindən tanınırsan. Məşhur videonu qızın valideynləri görübmü? Əlbəttə, videonu çəkmişəm, qızın valideynləri də görüb. Sözümün üstündə də duracağam. Sevdiyim qızı mənə verməsələr, videoda dediyim kimi qaçırdacaq. İndi həmin xanımla danışa bilirsən? Xeyr, valideynləri icazə vermir, danışa bilmirik, əlaqəmizi kəsiblər. Mənim videomdan sonra qızın nömrəsini də qırıblar ki, danışa bilməyək. Sir deyilsə, nəyə görə valideynləri qızlarının səninlə evlənməsinə razı deyillər? Bilmirəm, bəlkə də əsgərliyə getməyən birinə vermək istəyirlər qızlarını. Mənim kimi müharibədə olan birinə yox. Əsgərlikdən yayınmağa çalışan adamlar var ki, yəqin qızlarını elə birinə layiq görürlər. Hərbi xidmətdən qayıdandan sonra nələr etməyi düşünürsən? Videonu çəkəndə nə demişəmsə həmin sözlərimin üzərində duracağam. Mehribançılıqla olacaqsa başqa məsələ, olmasa sevdiyim qızı qaçıracağam. Bəs sənin ailən bu haqda nə düşünür? Mən anamla yaşayıram. O da deyir ki, necə istəyirsən elə də et. O həyatı sən yaşayacaqsan. Sevdiyin qızla necə tanış olmuşsunuz? Uşaqlıqdan sevirsiniz bir-birinizi. Biz Tovuz rayonunda qonşuyuq. Onlar 8-ci, biz 10-cu küçədə yaşayırıq. Bəli, uşaqlıqdan münasibətimiz var. Artıq 2-3 il olar ki, bir-birimizi sevirik. Mən hərbi xidmətdən qayıdandan sonra evlənmək niyyətimiz var. Döyüşə gedəndə nələr düşünürdün? Necə hisslər keçirmişdin? Mən 1999-cu il təvəllüdlüyəm, ümumiyyətlə müharibə görməmişdim. İlk dəfə Füzuli istiqamətindən bizə hücum əmri gələndə Allahdan istədim ki, əgər şəhid olarsam, parçalanmış şəkildə olum, üzüm belə tanınmasın.
Çünki əgər mənim tabutum evə gəlsəydi, anam deyəcəkdi ki, üzünü görüm. O şəkildə anam məni görsə, mənimlə birlikdə o da öləcəkdi. Amma şükürlər olsun ki, artıq müharibə bitib, mən də sağ-salamat vətənə borcumu yerinə yetirə bildim. Əskərliyə könüllü getmisən? Bəli, könüllü olaraq döyüşlərin ilk günündən buradayam. Hələ müharibə başlamazdan öncə cəbhəyə ilk yollanan biz olmuşuq. Sentyabrın 21-dən gəldim. 27-si döyüşlər başladı. Əskərliyimi 2 il öncə bitirmişdim. Dedin ki, ananla tək yaşayırsan, onunla danışırsanmı, necədir? Yaxşıdır. Ordudan bir günlük icazə almışdım, anam biraz xəstələnmişdi. Hazırda ona baş çəkmək üçün Tovuza gəlmişəm. Elə bugün də əsgər qardaşlarımın yanına qayıdacağam.